Bəli, biz babalara, nənələr bir daha təşəkkür edirik. Allah hər birisini var eləsin. Valla, toy edən adamı özünüz yaxşı bilirsiniz ki, bir balaca baş qarışığı olur. Bu spisok götürmək elə vaxta düşür ki, xalxın gələn vaxtına, nə bilim, biraz baş qarışan vaxta düşür. Əgər kimlərsə də burada incəyəcəksə də, də mənim sözüm yoxdur, burada qıraq adam yoxdur. Hamı bax, Əmirxan əmmə yaxın ailələrdir, qohumlardır, qardaşlardır. Əgər siz o sağlıqda özünüzü görürsünüzsə də, onda gəlin, küsü inci eləməyək. Kim o sağlıqda özünü görürsə də, indi mən ola bilsin, heç Əmirxan əmlə olmayanda da yazmışam, çox ola bilsin, kimsə nəzərindən qaçıb. O demək deyil ki, kimsə də burada yazılmayıb da. Sizi burada görmək istəyərik. İndi deməli, bugün ən çox sevinən bir şəxslər varsa da, o da atadır, anadır. Mən dəyərli qardaşımız Elxan qardaşıma göz aydınlığı verirəm. Təbrik edirəm, bugün balası müsəlman olur. Günay gün olsun, bir daha böyük oyunda da bax bu el, oba bundan da böyük məclis qurmağa Allah nəsib qismət eləsin. Türkan bacıma göz aydınlığı verirəm, gözünüz aydın olsun. Xahiş edərdim, yaxına buyurasınız. Sizlərin də gözəl xeyirdə olanı eşitək. Elxan qardaş, Türkan bacım, yaxına buyurun. Eləcə də istəyərdik ki, kirvələrimiz də yaxına buysun. Aris, Elvira, kirvələr, sizlər də yaxına buyurasınız. Ata-ana ilə birgə sizin də haqqınız var. Bugün siz kirvəsiniz. Kirvə qismində əyləşirsiniz məclisdə. Sizlərin də xeyirdə olanı eşitmək istəyərdik. Elxan, səni təbrik edirəm. Qoy bu gözəl balamız adlı sanlı elə obiya layiqlı bir bala olsun inşallah. Və sizlərin kökünüzün, nəslinin adını zirvələrə qaldıran ballardan olsun. Türkan xanım, sizi təbrik edirik. Gözünüz aydın olsun. Kirvə sizə qurban. Sizi təbrik edirik. Qoy bu kirvəliyiniz daim olsun. Şirin mehriban kirvəlikdən olsun. Pay kirvəsi yox, can kirvəsi olasınız. Bir-birinizə 2 kilo konfet apamışdınız, amma 1 kilo gəldi. Orada başlayır. Bir balaca söz söhbət yaran. Ona görə mən sizə pay kirvəliyi yox. Can kirvəliyi arzu edirəm, candan, ürəkdən kirvəliyi arzu edirəm sizə. Bir daha bu gözəl gününüzü alqışlayıram, təbrik edirəm. Buyur. Sağ olun, Asim. Xoş gəlibsiniz. Xahiş olun, tez qalxmasınız. Sağ olun. Yekə kişi olsun. Amin olsun, bu görə kirvə nədir? İki kişi olsun. Amin olsun, bəli deyir, kirvəmin də gözü aydın olsun, hər ikinizin gözü aydın olsun. Bugün həqiqətən dəyərli bir gündür, sevişli gündür. Ata-ana balasına toy da eləməz, lazım olsa götürüb qaçacaqsa var. Amma bu, ata-ananın ən böyük bir məsuliyyətli işidir ki, bu kirvəlik işini deməli bu, məclisi 100% eləməlidir. Bu da sənin boynundan artıq bir yüküydü. Bir daha gözüm aydın olsun Elxan. Gözəl musiqilərdən yəqin qohu, qardaş, hər biriniz rəqsə boşlansınız. Biz də deyirik. Ballı balam bal kimi, niyələ kimi, sülan kimi, təhsiz ağayı nə güzəl yaşlıdır. I'm
Demedik yazaq. Bacı qardaş deyəndə hamı özü bilir ki, bacı qardaş kimlərdir. Seyidə Cansu başda olmaqla özünü bu gözəl balamıza, Emrə balamıza, kim özünü bacı sayır, qardaş sayırsa da elə balacalar da, yekələr də, kimlərimiz varsa da hər birisi burada görmək istəyir, yaxına buyursunlar. Ay, yenə mənim uşaqlığım yaxın gəlin. Ay Türkiyə, bazı qardaşlar ev bulardı mı? Bizim yekə bazı qardaşlar da var. Onlar da yaxına buyursun, özünü bacı sayan. Kamal Sunayyan ad yazmırıq, ad yazmamışıq. Hamımız yaxına buyurun, bazı qardaş kimi olan. İndi bu, durub burada ad var, sanamaq istəmirik. Siz deyin görüm, hələ qardaşın ağzı olsun, qardaş. Təbrik eləyirəm, yekə kişi olsun. Ay maşallah, maşallah.
Ay size kurban oğlum lan. Sen ne diyorsun he? Ha. Yekek kişi olsun toyunu görelim. Yekek kişi olsun. Amin olsun, amin olsun. Yakın diğer bazı kardeşler, raksa koşularla güzel musiqiler gelsin. Ne satırlar sözün, ne misralar dostum. Ne satırlar sözün, ne misralar dostum. Sana bu şiiri yazdım, sana bu şiiri yazdım. Gülüm gülüm, gülüm gülüm, gülüm gülüm, gülüm gülüm, gülüm gülüm, gülüm. Güzel bazı kardeşlerimizin güzel rəqsləri, güzel çıxışları var olsunlar deyirik. Və elə vaxt itirmədən istəyərdik ki, əmi mama salını biz keçək. Samir kardeşi xahiş olunur, yaxına buyursun məclisimizdədir. Özlə onun zəhməti çoxdur bu ailədə. Bu gözəl kavafları bütün hamısı onun əlindən gəlib keçibdir. Sağ olsun deyirik. Qasım əmsi.
Emiş əmsi, Anar əmsi Almata şəhərindədir, təbrik edirik, göz adını veririk. Mahir əmsi Almata şəhərindədir, təbrik edirik. Mahir bizim gözəl sənət yoldaşımız, qardaşımız, müğənni qardaşımız. Mahir qardaşımız salamlayırıq inşallah. Efir vasitəsilə izləyəndə bizim salamımızı çatar. Bizim baba Fərman elimizi, obamızı salamlayır, təbrik edir. Sağ olsun deyirik və inşallah yaxın vaxtda bizlərlə birgə olacaq, Almata şəhərindədir. Bak, indi sən belə eləyək, mikrofona qoyuram, mən hamı sənə eşdir, özüm öz təbrikini çatdırı ilə, gözümüz aydın olsun deyirik. Deyirəm ki, kişi olsam, böyük Dəyərli insanı İmran əm. Gəlin biz də bir alqışla ona öz razılığımızı bildirək. Biz salamlarımızı çatdıraq. Çox sağ ol İmran əm. Bəyək də biz dedik ki, işinə ələ qədər gəlib çata bilmədin. Çox sağ ol. Deməli, Mahir əmsi, bir daha dedik, Almata şəhərindədir. Elsun əmsi, Rəhim əmi burada iştirak edir. Qalib əmi, Seymur əmi, Vüsal, Vüsalə maması, Rəqsənə maması, Xatirə maması, Tərənə maması Almata şəhərindədir. Zəng açıb təbriklərini çatdırıb, biz də təşəkkür edirik. Məli isə maması burada yoxdur, deməli, Rəsiyyədədir, təbrik edirik. Sunay, Liana, Ayda, Ahmet, Elnur və özünü əmi sayan, məmə sayan şəxsləri burada görmək istəyərdik. Hər birinizi bir daha təbrik edirik və indi sizləri rəqsdə görmək istəyərdik. Adı çəkilən bizim burada olanlarımız, indi olmayanları da təbrik edirik bir daha efir vasitəsilə. Əmi, mama, xaş olur hər biriniz ailəni şəkildə oğullu, uşaqlı, həyat yoldaşlarınıza birgə yaxına buyurasınız. Alar əmlər, ailəli şəkildə hər biriniz. Otadan zəng açıb təbrik edir balaca bəyimizi. Çox sağ ol, Sunay, qızım, var ol. İnşallah, Allah qismət eləsə, sizin toyunuzda da iştirak eləmək, Allah nəsib qismət eləsin. Sizə də xoşbəxtlik arzu edirik. Sağ ol, qızım. Həyat yoldaşlarınızla birgə dedim, necə oldu bizim yeznələrimiz? Hansı ki, dünəndən burada böyük zəhmətlər keçir, böyük köməkli yediblər, azadi, kuli. Eləcə də ki, ofisi yeznələrimiz, ofisi gəlinlərimiz, kim varsa da, əmi ailəsi və mama ailəsi. Yəni, burada ad və ad yazmaq istəmir. Özünü bu ailəyə, məsəl üçün, əmi və mama yaxını deməli, varsa da hər birisi yaxına qoysun. Ad və ad yazmaq istəmir. Yekə kişi olsun, böyük oynayın. Yekə kişi olsun, bu kəndin ən adlı kişilərindən olsun. Yekə kişi olsun, mübarək. Mübarək olsun. Allah böyük oyunda göstərsin.
Bravo. Rəqsanə maması dənsi deməkdir, bu görə nə deyir? Yəkək şey olsun. Amin deyirik biz də. Yəqin gecələr, siz də rəqsə qoşularsınız yəqin ki. Gözəl musiqilər gəlsin əmi mamalələr üçün. Qardaşı, əzizim, bayram qardaşımız zəng açıb təbrik edir. Çox sağ olun, deyirik.
zənginizə görə. İndi biz hündürə demək mikrofonu tutacağıq. Siz öz təbriklərini çatdırarsınız. Evlatlarımın bir kiçik toyda inşallah yürek önünde görmüş olsunlar. Allah hemşe başa çaktırmış olsun. Gözlerinin hemşe şakın olmuş olsun. Sağ olun. Çok sağ olun bayram kardeşim. Var olun, teşekkür ederiz zenginiz. Güzel günler açsın inşallah. Var olun. Hə, deməli, Məleysə nənəsinin adını daşıyan bizim Məleysə bacımız Moskvadan zəng açıb təbrik edir balaca bəyimizi. Çox sağ ol qızım, var olasan. Zəngin gözəl günləri olsun. Sağ ol. Bəli, hörmətli bizim məclisəli, Sağlıq xala dayıları sağlıqdır. Mən elə Zahid dayını mən təbrik edirəm. Burada görmək istəyərik Elvin dayı, Əmran dayı, Elxan dayı, Əzizə xalası, Sibel xala, Aynur xala, Aysel, Nazlı, Pəroş və özünü dayı sayan xala, sayan xala ailəsi Day ailəsi, hər birinizi sizlə burada görmək istəyirik. Gözəl çıxışlarınızla sizlər də məclisimizə rəng gəlib qatasınız inşallah. Buyursun, daylar, xanalar. Cəmilə xalası, deməli, Moskvadan zəng açıb təbrik edir. Qoy mikrofona qoşaq, siz öz təbriklərini çatdırın. Amin olsun. Çox sağ olun zənginizə görə var olasınız deyirik. Xalalar, dayılar, xahiş olun yaxına buyurun. Biz çəkə bilmədiyimiz dayılar, xalalar, sizləri təbrik edirik. Zahidlar, gözün aydın olsun. Gözünüz aydın olsun. İnşallah böyük töndürə iştirak eləməyə Allah nəsib qismət eləsin hər birimizə. Buyurun. Keçik olsun. Keçik olsun. Böyük töndürə iştirak eləyək. Kişi olsun. İki kişi olsun. Amin olsun. Yəqin ki, hər biriniz qoşulursunuz bu gözəl xeyirdolara, var olun deyirik. Və gözəl musiqilərlə, dayıları, xalaları, ailəri şəkildə hər birinizi rəqs edəmək.
Ay xala anılarına və istəyərdik ki, bugün ailənin bayaq da dedik, yezanları iştirak edir. Həqiqətən hər birisi dəyərli bir qardaşlarda var olun deyirik. Və Əmirxan əmin arxasında olan bu dəyərli qardaşlarıma, dəyərli yezanlarımızə biz salamlayırıq. Burada görmək istəyirik. Hə, mübariz yezinə deməli, Almata şəhərindədir, böyük ailənin yezinəsidir, salamlarımı çatdırırıq. Azadi yezinə, Kuli yezinə, Əkram yezinə və o cümlədən yenə yezinə qismində varsa da burada, elə Şaka da yezinədir də burada, Şaka. Yəni varsa da adını çəkə bilmədiyimiz yezinələr hamımız burada görmək istəyirik. Azadi, yaxına buyurun, Kuli hana, Kuli də yaxına gəl. Gözəl balanın xeyr işinə hər birimiz sevinirik. Ona görə ki, 2 gündür mən sizin burada əziyyətinizi görürəm, zəhmətinizi görürəm. Bu ailə dəstək olmağınızı görürəm. Allah sizləri var edəsin. Günə gün olsun, ballarınızın toyuna, nişanına yığılmış olar. Bu gözəl elimiz, obamız. Var olasınız, Allah sizləri var edəsin deyirik. Buyurun. Yekə olmuyorsun, mübarək olsun. Sağ olun, bizim balaca balamız. Canı sağ olsun, Allah Ta'ala böyük toy göstərmək. Amin olsun deyirik, bir daha sizlə göz ardı verir və sizin ailələrinizlə birgə rəqsə dəvət edir. Nəsə tirlər çıxsın, nə misalar tozsun.
Bəli, deməli indi isə burada Elxan iş yoldaşları iştirak edir. Burada qəsəflər iştirak edir. Elimizin, obamızın dəyərli qardaşları. Elə Elxan istədi ki, hər birisini adla çağıraq. Bu sal İntiqam adına Osman Bayram Qulu Nizami və yenə varsa da aramızda bizim qəsəf yoldaşlardan hər birinizi burada görmək istəyir. Xahiş olunur, yaxına buyurun. Oy Şəkərova, ni gəlinlər onlar? Oğlum, onlar qorxurlar ki, hər az kilo yer. Məhdənə yenədən qorxurlar sizə qurulu. Bizə kilo nə? Bir kilo yetir. Həmişə toyla nişanda qardaşım. Ay qəsəf qardaşlar, xahiş olunur, hər birinizi yaxına buyurun. Adına ay gəlsən, zəsə qurumu ay intiqam günə gün olsun, böyük oyunu görürüm Allah qısmı qılaşsın, həməşə bu arada günün gözəl gün olsun böyük oyunu gün gözəl gündü sütoydu, koy Büyük oyun görək. Hoş bak. Yani bəzi bizim iş yoldaşlarımız var. Fola görür, tez çıkmak istəmirlər, şolaş görəcək hələn deyilir. Yani ham özün deyilir, bil ha. Ha, buri dərsiz sana, kıl geçim, hələ deyilir. Ay, sıfır olam. Ha, yine bu, bak. Allah nəzər, birinci balacı, gözəl balamızın gözəl toyduğunu. Gün o gün olsun, gün böyük oyunda hamımız böyle şeref edilir, hamımıza kısmet olsun nele. Allah duysun. Bizim babamız büyüsü başa çatsın. Böyle toyuna da gelmiş olan. Allah ta'ala can sağlığı, ömür uzun olmasın. Bir şeyinden gelir. Böyük yanda, yana. Sağ olun. Rahif qardaş, sən də Elxan xahiş edir ki, sən də yaxına buyursan. Yaxına buyur. Ay maşol, sən də xahiş edər, sən də yaxına buyur. Ey, olursan da vaxtı vaxtı ilə. İçək kişi olsun, böyük oyun görək. Amin olsun, var olasın, bir daha gözümüz aydın olsun. Gözəl musiqilərlə bizim Elxanın iş yoldaşları, qəsəb yoldaşları. Qoy görək, Rahib ilə deyək, bir dənə xeyir duasınlar Rahibində. Amin olsun, və gözəl, gözəl musiqilərlə qardaşlarımızı rəqsə dəvət edək. Kaybı sattı her an.
edirik bizim elimizin, obamızın həqiqətən dəyərli qardaşlarısınız hər biriniz. Sarı yox dərdim, otaq dərəz bimizdən gizli batın parlayın. Əmirxan amı, ay Əmirxan baba. Xahiş edərdik, Manana xanım deməli, Beso qardaşımız burada məclisimizdədir. Badana, Beso, qətli müqəs tüqəni məhvuzanı və amı səxşi, eləm deyilər əyəs. Supraşi, qətli müqəs tüqəni məhvuzanı və qal badana Manana, tuş əzlə, bak məhvuzandı. Gürcü da o boyda bilmiyorum, bak bilmiyorum, mahtip eda diyorsa ben bilmiyorum. Sen özüm belki deyersen nasıl? Kim o da, kim o da, mobrdan da kaçın, zimiz gördü. Yes o. Natro bari, köyü dağıyım abi. Sağ kalın. Hayır, hayır. Hamdülüm. Kim o, mezo bile bu? Kevon Bey Gubrevo da bir fazla kalktı. Dedi malumu. Daha biz atıyoruz. Ayı karet. Kümet fazla kete muktu. Rava camiye bir daha. Söyleseti. Salkino sofrevi. Dedi malumu. Sağ olun, bir güzel şalkur aşkası. Gel karşısına devam. Deməli, indi sağlıq bizim ailənin ən gözəl belə mehriban, dost kimi, qardaş kimi, ata kimi, ana kimi bildiyi insanlara müxanəmin xahiş edib ki, onları gözəl təqdim eləyəsən. Gözəl insanlar, gözəl qohumlar, Abbasəli baba başda olmaqla hər birinizə, nazlı nənə, sizə can sağlıq arz edirik. Abbasəli baba Allahdan şəfət edirik. Məhərrəm qardaşımız təbrik edib, eləmi? Almatadan. Fikrət qardaş, zəng yazıb təbrik edib. Bayram qardaşımız bayaq yenə telefon bağlantısı ilə sizləri təbrik elədi. Onların balaları burada iştirak edəsiniz, eləm? İki dənə. Rəhimlə Fikrətin oğlu. Onlar da yaxına buyursunlar, xahiş edirik. Qalib də yaxına buyursun. Nazlı ana, xaş olun, siz yaxına buyurasınız. Sizlər bir gözəl xeyir dualarını işləyək. Və sizlər tərəfdən kümlərimiz gəlibsə də hər birinizi burada görmək istəyirik. Gəl, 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 gəl
Rəhim qardaş, Qarif qardaş, siz də yaxına buyurasınız. Yaxın gəlin, yaxın gəlin, onlar da gələr inşallah. Sizi iki dəfə görürəm, amma Əmirxan əmi o qədər sizi təriflədi ki, mənim anamdır, mənim atamdılar, mənim qardaşımdılar, mənim bacımdılar. Allah sizləri var eləsin, qohumluqdan, dostluqdan, eldən obadan əksik olmasınız. Allah var eləsin. Buyurun bir təbrikinizi də işləyək. Aha, yaxşı. Onu bir göz al. Abi sen namusun. Oh!
çekerim sen çekemiz. Bana gelsin ağrın acını, yüreğimi vermişem sana. Oh neye var ihtiyacın, gül yüreğim gül sürüsü. Sen ağrasan ben ağrılar, ayağıma boş dokunmaz. Bəli, hörmətli qonaqlar, burada Elxanın dostları iştirak edir. Mən dost yazmamışıq, özünü Elxana dost sayan insanlar biz burada görmək istəyirik. Hansı ki, Elxanı bir dost kimi, qardaş kimi qəbul edən kimlərimiz varsa da hər birinizi burada görmək istəyirik. İndi yaxın gəlin görək kimlərdir Elxanı özünə dost bilən. Emur, yaxına buyurun. Kimlər var orada? Hamınız dost kimi olan insanlar, hamınız yaxına buyurun. Ay maşallah, bax belə demişdik. Buyur qardaş, səni xoş gördük. Buyur. Çox sağ olun, əsil qardaş. Söz verir. Mən də öz adımdan, Elxan qardaşlarımdan hər kəs salamlayıram. Xeyir ki, mübarək olsun. Allah o gün qismət eləsin, inşallah. Böyük doğum görməyə sizlərə nəsib eləsin. Allah bütün körpələrimizi görürsün. Çox sağ olun. Böyük toyunu görmüş olaq, kiçik toyunu gördük. Böyük toyunda Allah falan belə bizə şərf eləməyə qismət eləsin. Neçə kişi olsun böyük toyunu görmək Allah hamı Allah talı işə kişi eləsin. Kiçik toyunu gördük, böyük toyunu görmək Allah tarafından qismət eləsin. Ay ulan! Yaxı gəlsən, nəsəl bir oğlu olur? Hər biz hoş gəldik. İki kəlmə Elxan yəqin ki, təbrik edərsiniz. İki kişi olsun, toq, böyük toymur. Böyük toymur, kardeşim, sağ ol. Amin olsun deyirik, hər biz bir daha təbrik edirik. Kəsi gözəl musiqilərdən qardaşları təksə təbrik edək, hər biz ay baran olsun. Oy,
Ay sağ olun, ay dostlar, var olasınız. Arkanam değil, benim dostlarım var. Ben onları da görmek istedim burada. Arkanamı. Benim dostlarım, kardeşim, o bu anla mı başlayayım, bu anla mı başlayayım bilmiyorum. Orada bir keçelbaş var. Mehmeto. Niyazov. Ve orada oturan şahslar kimler? Şabanov. Zagorov. Buradan Azer. Savalan. Her birine can sağlığı diliyorum. Güzelliği hazırlayalım. Ben yazıma çıkan bilmiyorum. Kimler var? Kim beni isteyeyim? Yakın gelsin. Müşmet diye trafik uçar. Yap. Kimler beni öldü? Dost var buraya. Orada Sabir var, Şakir var. Hoş geldin. Sağ olun, ben arkamda durmuşum. Her birinde can sağlığı veriyorum. Ki siz benim arkamdasınız, size kurban olun. Ben de hayır işte sizin arkanızdayım. Hamza kurban. Hamza hoş geldiniz, safa geldiniz. Her birinize kurban olun. Akşamız hayır olsun, herkes salam diyelim. Gözü aydın olsun. Baba nenelerin, ata anaların. Bir tane arzum var inşallah ki bir neçe yıl sonra babasından hörmətli, atasından hörmətli, əmin dayısından, babalarından hörmətli, özünün hörmətinə görə öz böyük toyuna yığılmış olar inşallah. Bunu arz duyuram. Mən edirəm fəxr olar babalarına da, atanasına da, bir istəyən insanlarına, hər kəsə də. İnşallah böyük toyunda özünün hörmətinə yığılmış olar, elə bir baba böyüsün inşallah. Əmrxan, sağ ol, sizin gözünüz aydın olsun. Bugün nəvənin kiçik toydu. İnşallah bir neçə ildən sonra böyük toyuna yığılır. Allah bundan da böyük məclis eləməyə Allah qismət eləmiş olsun. Sağ ol, Əmrxan, göz aydın olun. Allah xoşbaxt eləsin. Həmişə belə sevmişdik, Əmrxan, bu gözəl günlərdə. Allah xoşbaxt eləsin bu gözəl Allah nəvələrini. Can sağlığı. Orada sənin bir nəvən yox, bir neçə nəvələrin oturur. Hamısı böyük olan bir yoksullar. Babasını çok istemiş olsun. Bir tane o da. Babasını da çok süper. Hamza hoşçakalın, seyir olsun. Bugün hakikaten güzel gördü. Bizim doğal torpağımız güzel gündü. Amirhan kardeş, bizim babalım en güzel insanlardan biridir. Ona göre çok iyi işler. Şerşler ve geç vakit insandır. Ben tebrik ediyorum. Amirhan Babi, Salatın Meneği, mübarek olsun. Büyük toy, gelecekteki büyük işler görmeye Allah kısmet eylesin. Ve bütün babamızla böyle hayırlı çok olmuş olsun. Sağ olun. Sağ ol Amirhan, Allah canını sağ olasın, ailemle barbar birliğinde hoşbaxt ol. Bu balacanın toyunu gördük, büyük toyunu görmeye Allah Teala kısmet eylesin. Sağ ol, yaşa. Yaş, yaşa. Amirhan baba, Allah Teala bu el obaya seni çok görmesin.
sen güzel babasan. Ona göre ki kentimizin her dağında, her demiş insanında, elinde, obasında, koyunda, sünnetinde hepsi varsa, seni Allah Ta'ala bu yıl obaya çok görmesin. İnan şerinde, bugün toyunda, o neve neticesinde Allah Ta'ala seni çok görmesin. Ya Rabbi, hemşe biz de sana baha fahr edeyim. Allah Ta'ala ömür kulluğu, koştaklığı bu ailede çok görmesin. Sağ olun. Biz de seninle fahr edeyim. Sağ olun. Bir daha her birinize teşekkür ederim ki bugünkü günde bak bu gözler elimizin, obamızın, her birimizin arkamızda olan kişinin siz de arkasında durduğunuza göre sağ olun. Oradan Sabir Şakir gelmedi neyse. Sabir, Şakir buyurun. Barış Allah mübarek eylesin. Küçük boyunu göstersin, inşallah büyük boyunu göstersin. Gerek yok dostlarla arkadaşlar, buranın bir yere gelirli. Gözün ağzına olsun. Bir daha mübarek olsun. Amin olsun derim. Bir daha her bize var onun değeri. Şuraya gelin direk. Sen dinlenmedin mi? En asası sağ ol. Asim. Var ol. Hemen sen seni elimizden, obamızdan, mehlemizden eysi olmayla. Ben büyük günde en asası güzel kardeşimizi tebrik etmek istiyorum. Sağ olan kardeşi. Onun bu güzel gelişim deyip tatlıyla. Rahim olsun, sağ ol. Niye göre diyelim, sen bize dastur alıksın. Lüvü ederken biz sen narahat edebiliriz. Gözüm, sağ ol. Fedoş kardeşim, sağ ol. Işık, sağ ol. Her hamınızı varın obasına mövfürem. Güzel elimin, obamın, güzel insanları. Sizlerin şerefine, sizlerin varlığına. Hemşe bir olarak bir de olmalıyım. Söhbet yoktu. Hamınızı öfrem, varlığına basıram. Tek tek söhbet yoktu. Ve Rasim, gel sen şahsen öpün. Çünkü el görsün ki seni öptükse sen varsın. Sağ ol, var ol. Sağ ol, Allah sen de var edesin. Ki hemşe gelişin güzel günlere olsun inşallah, var olasın. Şimdi güzel mamalar gelerek almak mı aslında? Valla. Toy bir sattı her an sevilen.
Sakat ve lotos pasiyan. Şimdi de sirkasın ve